Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Soydaş proqramında xoş gördük sizləri. Qarşıda 18 oktyabr gəlir. Müstəqillik haqqında Konstitusiya aktının qəbul olunduğu gün. 1991-ci ildə xalqımız bu böyük nailiyyəti əldə etdi və bu nailiyyətin əldə olunmasında müstəsna xidməti olan istiqlalçı deputatlardan biri və əslində həmin Konstitusiya aktının əsas müəllifi Vahid Azərbaycan Milli Birlik Partiyasının sədri Professor Hazova Əzimov məhz o günlər haqqında bugünkü verilişimizdə öz fikirlərini açıqlayacaq və Soydaş proqramının izləyicilərinə 18 oktyabrın mahiyyətini bugün çatdırmağa çalışacaq. Hazova müəllim, xoş gəldiniz. Çox sağ olun. Təşəkkürlər. Hazova müəllim, ilk öncə başlayaq 1991-ci ildəki ictimai-siyasi vəziyyətdən və dövlət müstəqilliyi haqqında Konstitusiya aktının qəbul olunmasının zərurəti. Həmin dönəmdə mən istəyərdim ki, ictimai-siyasi vəziyyətə bir sizinlə bərabər ekskurs eləyək və həmin o zərurəti sizin tərəfinizdən aydınlaşdırılmasını istəyərdim. Yəni, həmin dönəmin zərurətini. Bilirsiniz ki, hələ 80-ci illərin axırlarında Azərbaycanda milli demokratik, milli azadlıq hərəkatı başlamışdı. Məqsəd Azərbaycanın dövlət müstəqilliyini bərpa eləmək və Azərbaycanın ərazi bütövlüyünü möhkəm əsaslarda qorumaq, saxlamaq və Azərbaycan xalqının gələcək tərəqqisini təmin etməkdir. Ancaq bu mübarizə çox böyük çətinliklərlə üzləşirdi. Yəni, həm SSRİ rəhbəri tərəfindən, Moskva tərəfindən, həm də daxildə KGB-nin, yəni Dövlət Təhlükəsizlik Komitəsinin, o vaxt ki, KGB deyirdi ona, onun nümayəndələri, agentləri, yüksək partiya dövlət orqanlarında vəzifələr tutmuş insanlar, millətin, xalqın bu istəklərinə, yəni milli azadlıq hərəkatına, Azərbaycanın müstəqil dövlət qurmasına, onu bərqərar etməsinə maneçiliklər törədirdilər. Bu proses ancaq deyim ki, təkcə Azərbaycanda getmirdi. Bu proses həm də bütün postsovet məkanında gedirdi. Yəni digər 15 müttəfiq Respublika ki, var idi SSRİ-nin tərkibində, onların hər birində bu proses gedirdi. Amma 80-ci illərin axırında Azərbaycanda Milli Azadlıq Hərəkatı digər respublikalardan daha böyük, yüksək vüsət almışdı və dünyada da buna yüksək dəyər verirdilər. Belə bir dövr idi, amma Azərbaycan hakimiyyəti o zaman Azərbaycanın dövlət müstəqilinin əldə edilməsinə müəyyən maneçiliklər törədirdi. O da Moskvanın göstərişi ilə olurdu. Çünki Azərbaycanda hakimiyyətdə olanlar əksəriyyəti, böyük əksəriyyəti bir avazda Moskvanın razılığı ilə vəzifələrə təyin eləmişdilər və Moskvanın da buyruğunu, tapşırıqlarını, əmirlərini yerinə yetirirdilər. Və belə bir ağır şəraitdə, amma xalqımızın mərd, övlad və qızları bu mübarizəni, yəni milli azadlıq, milli istiqlal, müstəqil Azərbaycan dövlətinin bərqərar olması uğruna mübarizəni qətiyyətlə, əzmkarlıqla davam etdirirdilər. Bunun parlaq nümunəsini biz mütləq deməliyik. Bu da 20 yanvar hadisələri vaxtı Azərbaycanın gənc əsasən, çox böyük əksəriyyəti gənc oğlan və qızlarının Azərbaycanın müstəqilliyi naminə, xalqın azad, firavan yaşaması naminə Sovet qoşunlarının qarşısına əli yalın çıxdılar. Onun qabağını almağa cəhdlər göstərdilər və Azərbaycan övladların burada şəhid oldular, həlak oldular, amma öz əqidələrindən, öz məqsədlərindən dönmədilər. Əlbəttə, bu qanlı 20 yanvar hadisələrindən danışıram.
bu qanlı olsa da eyni zamanda bizim gənclərimizin bu fədakarlığı, bu əzmkarlığı, vətənə olan bu yüksək məhəbbəti əsl qəhrəmanlıq nümunələri idi. Bunu da xalqımız şərəfli addım sayır və dəyərləndirir. Çox təşəkkür edirəm, Azər müəllim. Yəqin ki, bugünlə bağlı, yəni 18 oktyabr Azərbaycan xalqının taleyində müstəsna əhəmiyyəti olan bir gün haqqında bizim suallarımız bugün çox olacaq. Amma bizim üçün, yəqin izləyicilərimiz üçün də çox maraqlıdır. Siz obyektiv və subyektiv şərtlərə işarə etdiniz, həmin konstitusiya haqqımızın qəbul olunmasına bağlı. Amma bu proses necə başladı? Yəni, necə inkişaf elədi? Sizin həm təsisçi olduğunuz Müstəqil Azərbaycan deputat bloku, yəni DEM blokun bu məsələdə rolu nədən ibarət idi? Yəqin ki, bizim izləyicilərimiz üçün də maraqlı olar. Çox önəmli sualdır. Deyim ki, o zaman xalqın ümumi müstəqillik uğrunda mübarizəsi yüksək vüsət almışdı. Bu, əlbəttə, ayrı-ayrı ziyalılara da, o cümlədən gənc ziyalılara da çox böyük təsir göstərmişdi və bir çox adamlar Azərbaycanın müstəqilliyinə nail olmaq uğrunda mübarizəyə qalxmışdı. Bu adamlardan bir qrupu 90-cı ilin axırlarında, o cümlədən mən, Azərbaycan Respublikasının xalq deputatı seçildi. Bu adı belədir, bəziləri Ali Sovetin deputatı deyir, belə bir hüquqda termin yoxdur. Azərbaycan Respublikasının xalq deputatı. Və bu deputatlar olaraq biz cəmi 20-25 nəfər hələ 90-cı ilin noyabr-dekabrın əvvəllərində bir araya gəldik və o vaxtı biz müstəqil Azərbaycan deputat bloku, buna cəmiyyətdə adətən qısaca demblok deyirlər, onu yaratdıq. Və orada biz hər gün yığışıb müzakirə edirdik ki, necə eləyək ki, Azərbaycanın dövlət müstəqilliyinə nail olay və Azərbaycan da firavan, tərəqqi etmiş bir ölkəyə çevrilsin. 91-ci ilin fevral ayının 5-də Ali Sovet, o vaxtı parlamentin adı belə idi, Ali Sovet, o işə başladı. Və dərhal biz məsələ qaldırdıq, Azərbaycanın üç rəyinli bayrağı, demokratik cümlə üç rəyinli bayrağı tribunaya gətirildi. Biz onu təsdiq elədik. Fevral ayında. Fevral ayının 5-də Azərbaycanın dövlət bayrağı kimi təsdiq elədik. Və sonra proses davam elədi. Ancaq dediyim kimi, müqavimət də çox güclü idi, çünki Moskva çox çalışırdı ki, SSR-nin dağılmasının qarşısı alınsın və bu müttəfiq respublikaların da SSR-nin saxlanmasında rəhbərlərin xüsusilə iştirakı təmin edilsin. Və iki cəbhəyə ayrılmışdı bir növ xalq. Bir tərəfdə böyük xalq kütlələri, onun əzəmətli çıxışları, bir tərəfdə isə mövcud hakimiyyət və bu hakimiyyətin qorunub saxlanması, SSR-nin qorunub saxlanması naminə çalışan vəzifəli şəxslər, partiya və Sovet dövlət orqanlarının işçiləri. Düzdür, o işçilərin hamısını demək olmaz o cəbhədə, amma yüksək vəzifəlilər hamısı SSR-nin saxlanmasını istəyirdi. Bizim və xalqın ümumi müstəqillik uğrunda apardığı mübarizənin qarşısını almağa çalışırdılar. Yəni, statuslarını qoruyub saxlayırdılar əslində də? Bu proses gəldi, nəhayət, Moskvanın göstərişi ilə 91-ci ilin mart ayının 7-də Ali Sovetdə SSR-nin saxlanması ilə bağlı referendum keçirilməsi məsələsi müzakirəyə qoyuldu. Həmin müzakirədə şəxsən o zaman Azərbaycan Respublikasının prezidenti səlahiyyətlərinə aparan Ayaz Mütəllibov da iştirak eləyirdi. Və o müzakirələrdə biz demblokun üzvləri və bizə qoşulan bir çox görkəmli ziyalılar
SSR-nin saxlanması ilə bağlı referendum keçirməsinin qəti əleyhinə çıxdıq. Müzakirələrin axırında hətta Mütəllibov çıxış elədi və xahiş elədi ki, gəlin buna səs verin və qoy biz belə bir referendum keçirək, SSR-nin saxlanmasına nail olay. Amma onun çıxışından sonra yenə də o vaxtı Ali Sovetdə 4 dənə mikrofon qoyulmuşdu salonda. Tribunadan başqa salonda 4 yerdə tribuna qoyulmuşdu. Biz o 4 mikrofonun hamısını tutduq. Məşhur 4-cü mikrofon, çünki onun arxasında otururdu bizim demblokun üzvləri. O 4-cü blokda mikrofonu da mən tutdum. Və biz yenə də qətiyyətlə bunun əleyhinə çıxışlarımızı davam elədik. Amma buna baxmayaraq səs vermə keçirildi və səs vermədə cəmi 350 o zaman deputatın səlahiyyətləri təsdiq olunmuşdu. Cəmi 43 nəfər özündə cəsarət tapdı, həyatlarını, öz həyatlarını, ailələrin həyatlarını təhlükəyə atmaq baxasına belə SSR-nin saxlanması ilə bağlı referendum keçirilməsinin əleyhinə səs verdi. Bəli. Bunlar. Buyurun. Deməli, 20-25 nəfəri bizim demblokka daxil olan adamlar idi. Bir çoxları isə, bir qalan adamlar isə Azərbaycanın görkəmli ziyalıları idi. O cümlədən İsmail Şıxlı, Bayram Bayramov, Vahid Əhmədov və başqa belə mühüm və həm vəzifələr tutmuş, həm də nüfuzlu insanlar. Sonra Bakı Universitetinin Hüquq Fakültəsinin dekanı Xələfov, Profesor Xələfov və başqa adamlar müstəqilliyə səs verdilər. Əslində bu nə deməkdir? SSR-nin saxlanması əleyhinə səs vermək o demək ki, bu adamlar Azərbaycanı müstəqil dövlət olaraq görmək istəyirdilər, müstəqilliyi tələb edirdilər. Amma o 350 deputatdan, deməli, 6 nəfər bir tərəf səs vermişdi, 47 nəfər heç iclasa gəlməmişdi, qalan 254 nəfər onlar hamısı lehinə səs vermişdi. Bugün də vəzifədə olanlar var yəqin ki. Həmin adamlar bir günləri də vəzifədədirlər, yüksək postlar tuturlar, çünki o vaxtdan onlar KGB ilə bağlı olan adamlar idi, vəzifə tutmuş adamlar idi. Onlar lehinə səs verdilər. Və o vaxtdan da bu 43 adamın adı cəmiyyətdə istiqlalçı deputat adlanmağa başladı. Niyə məhz 43 deputatın adı cəmiyyət tərəfindən istiqlalçı deputat kimi qəbul edildi? Suala qismən cavab verdiniz. Bax, bunu, bu prosesi istəyirik. Çünki bax, hal-hazırda bizim verilişimiz əslində müasir çağdaş tariximizin bir guşəsini sizin dilinizdən eşidirik. Yəqin ki, bu verilişə baxanlar üçün də o 91-ci ildə baş verən olayları bizim veriliş vasitəsilə daha real şəkildə, daha gerçək şəkildə izləmələri üçün bir şərait var. Çünki həmin müstəqillik aktının əsas müəllifi Azova Əzimov, hörmətli professorumuz, bizim verilişimizin qonağıdır və bugün biz müasir tariximizi onun dilindən eşidirik. Buyurun Azova müəllim, o 43 nəfər haqqında biraz... 43 nəfərin mən indi hamısının adını saymaq fikrim yoxdur. Yox, adlarını yəqin millətimiz tanıyır. Amma demblokun üzvlərinin cəmiyyəti, çoxunu cəmiyyət tanıyır və cəmiyyət niyə ad verdi? Çünki biz hələ o təkcə 7 noyabrdakı səs verməklə yox, həm də ondan qabaq da parlamentin sesiyasında, iclaslarında müntəzəm olaraq müstəqilliyin əldə edilməsi tələbləri ilə çıxış edirdik. Və təsadüf edirdik ki, bizim yaratdığımız blok həm də müstəqil Azərbaycan deputat bloku adlanırdı. Adı da adekvat idi, yəni fəaliyyətinizə. Necə? Adekvat idi, uyğun idi fəaliyyətinizə, bəli. Təbii, o adı qoymuşdu, təsadüf deyildi. Yəni, biz Azərbaycanı müstəqil görmək istəyirdik və o mart səs verməsində də müstəqilliyə səs verdik biz əslində, SSR-nin saxlanmasına yox. Ona görə də cəmiyyət 43 nəfərin hamısını istiqlalçı deputat kimi tanıdı, bir günə qədər də tanıyır. Bu, əlbəttə, böyük bir şərəfli addır.
və deyim ki, əgər SSRİ dağılmasaydı, bu adamların hamısını güllələyəcəkdilər. Bugünə qədər də o 43 adama qarşı təqib və repressiyalar həm Rusiya hakimiyyəti tərəfindən, həm də bizim indiki mövcud hakimiyyət tərəfindən davam etdirilir. Hacıbə müəllim, o dönəmdə həm parlament daxilində, istərsə də xaricdən təzyiqləri deyərdiniz. Yəni, təzyiqlər hansı səviyyədə idi? Var idi mi təzyiqlər görsəkdən? Təzyiqlər çox olurdu. Şəxsən mənim özümə o vaxtı, deməli, ikinci katib, sonra dövlət katibi olan Polyanişko neçə dəfə adam göndərdi, çox nüfuzlu adamları. Ki, onunla danışın, o çox çıxışlar eləyir, çox tələblər qoyur. Özür, niyə mənə xüsusilə təzyiq eləyirdilər? Çünki bizim demblokdan olanlar bir çox hallarda olub ki, qoyulan məsələ ilə razılaşmayıblar, müzakirə olan məsələ razılaşmayıblar və iclas zalını tərk edirdilər. Belə hallar olurdu. Hətta bir dəfə Şıxarı Qurbanovun qızı Gülnara xanım çıxış elədi, dedi ki, bura bizim evimizdir. Adam da öz evindən acıq eləyib gedər. Niyə gedirsiniz? Getməyin. Gedirdilər bizim demblok üzvləri. Boykot edirdi bir növ həmin məsələlərin müzakirəsini. Amma mən getmirdim. Mən qalıb həmin məsələnin mahiyyətinə uyğun mükəmməl çıxışlar eləyirdim. Bütün məsələlərə, məsələn, bir gündə 10 dənə məsələ müzakirə olunursa, bütün 10 məsələnin hamısına üzrə mən çıxışlar eləyirdim və düzgün mövqədən demblokun mövqeyini göstərirdim. Xalqın mənafeyini izah eləyirdim ki, bu da xalqın mənafeyi, sizin dediyiniz təkliflər deyil. Bu müqamət var idi, hətta bir dəfə bunun çox parlaq əlaməti kimi faktdır, parlaq faktdır. Bir ağa Axundovaddı, deputat var idi, o bir qardaşlıq cəmiyyəti yaratmışdı. Mütəllib ova özünü yaxın aparırdı, Mütəllib ova göyə müdafiə edirdi. Sonralar onu həbs elədilər, Mütəllib ova da əleyhinə ifadələr vermişdi həmin adam. Həmin o Axundov Ali Sovetin sesiyası iclaslarında bizə tez-tez bizim əleyhimizə kəskin çıxışlar edirdi, bizi hədələyirdi demblokun üzvlərini. Belə hallardan birində bizim çox belə qeyrətli Milli Azadlıq Hərəkatının öndərlərindən, onun ən qabaqda gedənlərindən biri Tofiq Qasımov durdu çıxış elədi, dedi ki, sən kimsən bizi hədələyirsən? Biz kəfən geyib bu meydana girmişik Azərbaycanın istiqlalı namına. Biz SSRİ kimi dövlətdən qorxmuruq, onun əleyhinə danışırıq, onun buraxılmasını, dağılmasını, Azərbaycanın müstəqilliyi əldə etməsini tələb eləyirik. Ondan qorxmuruq, sən kimsən, səndən biz qorxaq, yığışdır bu söhbətləri. Bundan sonra bir də belə bizə eləmə, təhdid eləmə, bizi qorxutmağa cəhd eləmə, yığışdır özü. Onun dərsini verdi, ondan sonra o da həqiqətən özünü yığışdırdı. Belə hallar çox olmuşdu. Hətta bizim demblokdan olan adamlar bir dəfə elə Ali Sovetin binasında müstəqillik əldə edirik. Bu məqsədlə acılı aksiyası keçirdilər. Bunlar hamısı göstərir ki, müqavimət çox güclü idi. Amma buna baxmayaraq, xalq tərəfindən biz çox böyük dəstək alırdıq. Şübhəsiz. Xalqın o yüksələn tələbləri, o hərəkat bizə qolqanad verirdi və biz də həqiqətən çox böyük əzimkarlıqla, deyim ki, fədakarlıqla parlament daxilində mübarizəni dayandırmırdıq, əksinə get-gedə gücləndirirdik. Çox gözəl. Hacı müəllim, gerçəkdən bir absurd mu deyim, nonsense mi deyim, yəni bəlkə də dünya praktikasında görünməyən bir şeydir ki, Azərbaycanın müstəqilliyinin əleyhinə səs vermiş adamlar bugün vəzifələrdə təmsil olunur və onların adlarını da çox gözəl bilirlər. Arif Rəhimzadə orada var, Əli Həsən orada, Baş Nazirin Mavini və s. Biz verilişimizdə tariximizin bu bölümün 91-ci ildə müstəqillik aktının qəbul olunması dönəmini
əziz izləyicilərimizə, Azon müəllimin dili ilə, hörmətli aləmimizin, professorun dili ilə çatdırdığımıza görə bu adamların da bəzilərinin adını çəkməyə məncə ehtiyac var və ona görə çəkirik. Azon müəllim, bu 18 oktyabr dövlət müstəqilliyi haqqında, konstitusiya haqqının qəbul olunmasına qədər bir də 30 avqustda bir müstəqillik bəyannaməsi qəbul olunmuşdu. Həmişə bunun üzərində müəyyən fikirlər var. Əsas fikir də bundan ibarətdir ki, 30 avqust bəyannaməsindən sonra 18 oktyabr konstitusiya haqqının qəbul olunmasına zərurət vardırmı? Sizcə 30 avqust bəyannaməsinin xarakteri cəhətləri nə idi ki, o yenidən 18 oktyabr konstitusiya haqqının qəbul olunmasına gətirib çıxardı? Əvvələ bir məsələyə mən istəyirəm biraz dəqiqləşdirək. Deməli, 18 oktyabr da bəli, müstəqillik aktı, onun tam adı belədir, Azərbaycan Respublikasının dövlət müstəqilliyi haqqında konstitusiya aktı qəbul olundu. Bəli. Amma 18 oktyabr və bugünkü bizim görüşümüz, bu söhbətimiz həsr olunub Azərbaycanın dövlət müstəqilliyi gününə. Çünki o sənədin qəbul olunduğu gün sonralar biz qanun qəbul elədik və Azərbaycanın dövlət müstəqilliyi günü kimi, dövlət bayramı kimi ona status vermiş. Son zamanlara qədər davam edirdi. Və bu barədədir. 18 oktyabr deyəndə dövlət müstəqilliyi günü dövlət bayramından söhbət gedir. Əlbəttə, nəyə görə bu bayram məhz 18? Çünki 18-də məhz konstitusiya aktı qəbul olunmuşdu və ondan sonra da dünya bizi bir müstəqil dövlət kimi tanımışdı. Budur məsələ. İkincisi, sizin verdiyi sual da maraqlı sualdır. Bəli, bütün postsovet ölkələrində mübarizə gedirdi. Ölkələr özlərinin suverenliyini, müstəqilliyini elan edən aktlar, bəyannamələr qəbul edirdilər. Və bizim də apardığımız o mübarizə, xalqın o hərəkatının təzyiqi altında mövcud hakimiyyət məcbur oldu ki, Azərbaycan Respublikasının dövlət müstəqilliyinin bərpası haqqında bəyannamə təklif eləsin Ali Sovetə. Belə bir sənəd təklif elədi 30 avqust. KKÇP olayından az sonra. Az sonra. Burada Azərbaycan öz dövlət müstəqilliyini bərpa edir kimi ümumi bir fikir var idi. Amma bu müstəqilliyin bərqərar olmasına imkan verən lazımi maddə müddəalar burada yox idi. Mən bunu burada demirəm. Mən o vaxt elə, o düzdür, o sənəd götürəndə müəyyən qədər bir irəliyə doğru bir addım idi. Amma yetərsiz idi. Bəli. Biz ona görə, bizim demblotlar olanlar da onun əleyhinə çıxmadı, ona səs verdik. Amma eyni zamanda biz, o cümlədən mən şəxsən, çıxış eləmişəm ki, bu yetərli deyil. Çünki burada dediyim kimi, müstəqilliyin bərqərar olmasına şərait yaradan imkan verən lazımi maddə və müddələr yoxdur. Bu bir növ, bizlərdə deyilər, gözə qum atmaq, görüntü yaratmaq. Belə bir sənəd idi. Ona görə biz ondan tam razılaşmadıq, dedik ki, mənim çıxışımda da demişəm ki, biz müstəqilliyimizə təminat verən maddə və müddələr və zəngin olan mükəmməl bir sənəd qəbul eləməliyik. Odur ki, biz bu yöndə mübarizəmizi davam etdirdik. Nəhayət, bir müddət sonra, oktyabr ayının əvvəllərində, hakimiyyət məcbur oldu dövlət müstəqilliyi haqqında konstitusiya aktı deyilən bir layihə təklif elədi. Və bu layihənin hazırlanması və təqdim edilməsi çox maraqlıdır. Əgər bu verilişimizin bu bölümündə onun hazırlanması və təqdim edilməsi dönəmi haqqında danışardınız, zəhmət olmaz. Bu layihəni deməli hökumətin o da hakimiyyətin tapşırığı ilə Ali Sovetin o vaxtı katibliyi deyirdi. O da ən düzgün adda elə odur.
indi götürüb qoyublar Milli Məclisin aparatı. Bu aparat deyil, bu katiblikdir. Elə bizim vaxtımızda da Milli Məclisin katibliyi adlanır. Nədir bu? Bu, texniki işləri görmək və deputatlara, parlamentə köməkçi bir qurumdur. Bu, katibliyə tapşırmışlar ki, belə bir sənəd hazırlayın. Onlar da yenə də lazımi səviyyədə olmayan, müstəqilliyimizin bərqərar olmasına təminat verməyən belə də bir görüntü məqsədi ilə bir sənəd hazırlamışdılar. Bu sənədi yaydılar deputatlara. Həm bizim demblokun üzvləri, həm də başqa deputatlardır. Baxdılar ki, bu çox zəif bir sənəddir. Burada lazımi maddə müddələr yoxdur, çoxlu ziddiyyətlər var və s. Ona görə də yekdilliklə Ali Sovet həmin sənədi rədd elədi. Ki, bizə mükəmməl sənəd lazımdır. Bu tələbləri qoyduq. Ondan sonra Ali Sovet məcbur oldu, yeni komissiya yaratdı. Mən də komissiyanın üzvü seçilmişdim. Üçündən bir iki gün keçəndən sonra o vaxtı Ali Sovetin sədrinin birinci mavini Ziyad Səmənzadə idi. O gəldi yanıma, dedi, Azov müəllim, o Ali Sovet komissiyanı seçib, amma rəyasət heyəti vardı o vaxt. Ali Sovetin rəyasət heyəti, əsas rəhbərlik. O rəhbəri qərar qəbul elədi ki, komissiyaya siz sədri eləyəsiniz. Ancaq bizim şərtlərimiz var. Dedim, nə şərtlər var? Dedi, bilirsiniz, həmi o meydanda, indi azadlıq meydanı ki demirik, həmin meydanda çıxışlarda, bir də burada sizin demblokdan olanlar elə Ali Sovetin sessiyasında, iclaslarında danışır ki, deyirlər ki, SSR imperiya idi, Azərbaycan xalqını da, Azərbaycanı da əsarətdə saxlayırdı, Azərbaycanın sərvətlərini talayırdı, 11-ci ordu Azərbaycanı işğal eləyib və s. belə məsələlər qoyurlar. Biz istəyirik ki, belə məsələlər bu sənəddə olmasın. Olmasın. Daha başqa məsələləri hazırlamaq olar. Dedim ki, əgər mən sədr olacaqsa, onda o sizin dediyiniz məsələlər hamısı burada öz əksini tapacaq. Hüquq normaları əsasında. Ancaq bir də daha o mitinglərdə və bizim demblokdan olan deputatların bu iclaslarda bu çıxışlarına ehtiyac qalmayacaq. Çünki artıq sənəd var. Hazırladığımız konstitusiya haqqında bunlar hamısı, bu fikirlər, hamısı öz əksini tapacaq. Bu güldü, dedi, yox, mən inanmıram siz belə hərəkət edəsiniz, siz ağıllı adamsınız, professorsunuz. Belə şey eləməzsiniz. Dedim, elə mən ağıllı olduğuma görə də ancaq o cürə yaza bilərəm. Başqa cürə yaza bilmərəm. Əgər başqa cürə istəyirsinizsə, onda gedin özdə başqa sədri axtarın. Başqa sədri tapın. Dedi, o da qərar verilib. Siz sədirsiniz, biz bunun qərarımızı dəyişə bilmərik. Ancaq dedim ki, rəhbərin bu təkliflərini nəzərə alasın. Dedim, mən onu almayacağım nəzərə, özüm bildiyim kimi yazacağım. Dedi, daha indi özünüz bilərsiniz. Belə söhbətimiz oldu. Sonra həqiqətən də mən necə lazımdır millətimiz üçün, xalqımızın gələcəyi üçün, müstəqilliyimizə daimi bərqərar olması üçün, onun gələcəkdə də qorunması üçün lazım olan bütün maddə və müddəaları hazırlayıb bu layihədə, yəni bizim yeni hazırladığımız layihədə əks etdirdim. Azər müəllim, o layihənin detalları haqqında əhəmiyyətindən bağlı da sual verəcəm. Deyirlər ki, o layihənin müzakirəsi bir neçə gün çəkib, yəni 91-ci ilin 18 oktyabr ərəfəsində və çox gərgin keçib. O gərginliyin səbəbi nə idi? Gərginlik odur ki, bu indiki parlamentdə ördür ki, o vaxtı indi insafla demək lazımdır ki, onda
elə bütün iclaslarda gərgin müzakirələr gedirdi, amma xüsusilə bu məsələdə, çünki burada dediyim kimi çox prinsipal məsələlər vardı. Bir tərəfdə o komblok deyək də şərti olaraq, onlar SSR-nin saxlanmasını istəyirdi, SSR-nin dağılmasını hətta nə istəmirdilər, nə də heç inanmırdılar. Onların mövqeyi fərqli idi, bir də bizim istilalçı deputatların mövqeyi və bizə qoşulan müəyyən ziyaların mövqeyi. Yəni, o Mart referendumundan sonra artım var idi da sizin sıralarınızda. İndi deyirəm də, biz əvvəl 20-25 idi, oldu 43. Bəli. Sonra da bizə rəqabət bəsləyənlər çox idi. Şəxsən mənə o, çıxış edirdim, mükəmməl çıxışlarım olurdu, özümü tərifləmirəm, bu həqiqətdir. Onların çoxunun da videosu məndə var, hələ çoxunu qoymamışam. Fikrim var ki, onları da YouTube-a qoyum, qoyun ki, xalqımız, gənclərimiz görsünlər. Şübhəsiz tarixi. Mənə deyirdilər ki, bax, əsl demokrat sizin kimi olar. Mahiyyət üzrə danışırsınız, mükəmməl danışırsınız və s. Rəqabət bəsləyənləri də var idi. Amma hər halda burada o biri cəhpənin sayıca çox idi. Çünki biz azlıqda idi. Amma buna baxmayaraq biz sözümüzü deyirdik. Dediyim kimi biz xalq hərəkatına və özümüzün düz yolda olduğumuza arxalanırdıq. Məsələn, bir fakt da deyim. Bir dəfə həmin iclas keçib, o vaxt Dzerjinski klubu deyirdik də, indi Şəhriyar sarayında. Çünki o Ali Sovetin binası təmirə qalmışdı. Orada keçib həmin iclas. Orada Moskva yeni ittifaq müqaviləsi təqdim eləmişdi respublikalara. Güya ki, bu əvvəlki layihədən SSR-nin yaranması haqqında müqavilə olub. Həmin ondan fərqli, daha mütərəqqi, daha demokratik bir ittifaq müqaviləsi güya təşrif eləyir və bunu biz qəbul eləyək, bir növ bu başaldatma idi. O vaxtı bizim demblokun üzvləri yenə də etiraz elədilər bu yeni bu layihəyə, bu təşrifə. Getdilər, mən qaldım. Mən orada mükəmməl bir çıxış eləmişəm. O yeni ittifaq müqaviləsi deyilən müqaviləni darmadağın elədim. Nə ilə? Elə, 18 oktyabr öncəsi. Ondan öncə də. Ondan öncə, elə mən deyirəm. Nə ilə? Mən elə Leninin baxışları, onun fikirlərini babat bilirdim. Onu da əsaslandım. Onun da orada büstü var idi. Şeydə, rəyasət heyətində yuxarıda. Dedim, bax, üstü də buradadır. Buna inanırsa, Lenin belə deyirdi. Bu ittifaq layihəsi isə Leninin dediyi prinsiplərə də ciddi, hətta əvvəlki SSR-nin yaranması ilə bağlanan müqavilədən də qat-qat antidemokratikdir. Mən burada əsaslandırdım, sübut elədim. Sonra səs vermə olanda bir nəfər də deputat çıxış eləmişdi. Bir növ əleyhinə, sonra o bir tərəf səs verdi. Yeganə bizim demblokda getmişdi də. Tək qalmışdı. Tək qalmışdım. Yeganə əleyhinə mən səs verdim. Sonra bundan sonra jurnalistlər gəldi. O vaxtı Həyat qəzeti idi, Ali Sovetin orqanı. Gəldilər mənə ki, Azərbaycan müəllim, necə olur bu qədər adam 300-ə yaxın, 300-dən də çox da, 350 deputatdır. Hamı lehinə səs verdi. Yeganə siz əleyhinə səs verdi. Bəlkə siz səhv eləyirsiniz. Bəlkə onlar əksəriyyətdir, onlar haqlıdır. Dedim, yox, mən düz elədim. Tək də olsam, bizim demblok getmişdi. Ancaq az müddət keçməyəcək ki, onlar da mən deyən fikrə gələcəklər. Mən elə də oldu. Düz elədim, elə də oldu. Ondan sonra o müstəqillik aktı, yəni konstitusiya aktı, müzakirə olanda onların da çoxları axırda səs verdilər. Bəli, bəli. Yəni mənim dediyim 258 deyilən səs olmuşdu. Hə, onları deyəcəyəm. Hə, şübhəsiz. Azərbaycan müəllim, bunun konstitusiya aktının bir əhəmiyyətini mən istəyərdim sizdən eşidək, qısa i̇ndi, da olsa. İndi biz orada nələr təzə, yeni millətimiz üçün lazım olan onların bəzilərini və bunun ümumiyyətlə konstitusiya aktının mahiyyətini açıqlayın istəyirsiniz. Sonra onun qəbul olması... Elə mahiyyəti və əhəmiyyətini açıqlayın, zəhmət olmasın.
İndi o necə qəbul olundu, o da çətin olub. Proses çox çətin olub. Bəlkə onları deyim, sonra... Əgər qısaca olarsa... Qısaca deyirəm. Deməli, müzakirədə 92 adam deputat gəlməmişdi, qəsdən. Çünki bu konstitusiya qanunudur. Onun üçün 3-də 2 səs lazımdır əldə eləmək. 3-də 2, deməli, umumi sayın 3-də 2-si gərək iştirak eləyə səs verək. Səs verməzə iştirak eləyə. Eləməsə, pozulur, qorum olmur, yetərsə olmur. Bunlar 92-ci gəlməmişdi ona görə ki, bu sənəd qəbul oluna bilməsin. Bir hissəsi də çıxırdı foyyə, bu konstitusiya qanun olduğuna görə qayda belədir, tələbdir bu. Qanun tələb eləyir ki, bu maddə-maddə oxunmalıdır, sinigrammaya düşür, çünki mühüm sənəd olduğuna görə. Sonra maddə-maddə müzakirə olunur, sonra maddə-maddə səsə qoyulur. Axırda da bütövlükdə səsi qoyulur. İndi bu maddə-maddə müzakirə vaxtı bunlar gedirdilər, səs vermədə görürdü ki, səs çatmır. Üçdə iki qorum məsələsini pozurlar. Ona görə onda İsa Qəmbər çox yaxşı bir təklif verdi. Dedi ki, xahiş edirəm, ad-bad səs vermə olsun. O vaxt hələ ilk dəfə ad-bad səs vermə həmin gün olur. Məsuliyyət yaradır da. Hə. Ki, qoy bilinsin görək, kim hansı mövqədədir? Kimlər bu işi pozmaq istəyir? Qərar oldu ki, ad-bad səs verməyə. Ondan sonra onların bəziləri çəkindilər, gəldilər. Bir də bizim adamlar gedirdi, foyadan onları tuturdu, gətirirdi içəriyə ki, gəlin oturun, ayıbdır. Bu tarixi sənəddir. Siz burada kənarda qalmayın. Özü biabr eləməyin və s. Çox çətin olub. Amma bunlar... Bunu ümumi deyirəm, amma bu maddə-maddə oxunanda həddindən çox maneçilər olur. Özü də bu maneçiləri əsasən elə bizim demblokdan olanlar eləyirdi. Onlar niyə? Onlar niyə deyəndə ki, indi hər hərinin bir düşüncəsi var. Məsələn, Tarih Kərimli dəfələrlə çıxdı ki, bu sənədin adını qoyar Şimali Azərbaycan Respublikası. Aha. Burada belə adındır. Mən ona başa saldım ki, bu olmaz, bu Azərbaycan Respublikası. Axırda biraz əskiyana da ona dedim ki, bəsdir. Deyə səsə qoyun. Deyə səsə qoysun, bir dəfə də sənə səs verməyəcək. Cümhuriyyət də Azərbaycan Respublikası, Cümhuriyyət adlanıb da. Biz buyur. Yo, bunu istəyirdi İranla bağlasın, Güney Azərbaycanla zadla. Dedim, bunun yeri döyür burada. Burada Azərbaycan Respublikası. Belə olmalı. Keçirtdik. 11-ci ordu. Dəhşətli dərəcədə müqamət oldu. Deyirdilər ki, 11-ci ordu Azərbaycan hökuməti... Kimlər idi onlar? Məsələn, Komünist Partiyasının sədri Ramiz Əhmədov. Əhmədov, bəli, xatırlayıram. Lənkərandan bir deputat var idi. O da dedi, biz belə oxumuşuq da kitablarda. Mən onu da izah elədim. Dedim ki, bəli, olub kitablarda yazılıb. Bizim özümüz də o vaxtı bilirdi, amma qoymurdular deməyə. Desək də yaza bilmirdi, çap eləmirdilər. Çünki o vaxtı hər yerdə senzura idi. Ona görə, amma mən orada çox, 2-3 dəfə bu barədə çox faktlar əsasında, dürüst faktlara istinad edərək göstərdim ki, bu işğaldır. Vəssalam. Hələ belə də demişəm orada. Onu qoymuşam. YouTube-da həmin o 2 gün canlı yayımla getdiyinə görə onları çəkdirmişdim mən. Onu mən indi qoymuşam YouTube-a. Orada görünür hamısı, bilinir. Çox çətin idi. Bunu elədik. Sonra yekun ümumi axırda ki, bütövlükdə deyirlər ona, bütövlükdə səs vermə olanda orada akçılar da gördülər ki, artıq bu keçib, maddə-maddə keçmişdi. Onda orada iştirak edən 258 adamın hamısı səs verdi. Hamı yəni durdu sizin mübarizənizin sonu. Hamı durdu ayağa, alqışladılar. İnsanlarda gözlərində sevinc yaşı. Böyük bir, doğrudan da bir uğur idi. Hətta mən görürdüm o vaxtı.
Allah rəhmət eləsin, Ali Sovetin sədri Elmira Qafarova da, hamısı sevinirdi. Hamısı sevinirdi. Həm də ilk dəfə iqtidar və müxalifət nümayəndələr arasında bir həmrəylik yarandı, bir birlik yarandı. Bir milli birlik özünü göstərdi o günü. Möhtəşəm gündür. Aktiv əhmiyyətindən biri də budur. Bəli, o da oldu və bu sənəd nəhayət qəbul olundu. Bu sənədin indi dəyəri nədən ibarətdir? Bir-iki müddəaları deyim. Məsələn, orada bir dördüncü maddə var. Orada biz qeyd eləmişik ki, Azərbaycan Respublikasında Azərbaycanın suverenliyinə, ərazi bütövlüyünə zidd olmayan əvvəlki Sovet dövründə müqavilələr, qanunlar qüvvədədir. Yəni, zidd olanlar qüvvədə deyil. Qüvvədə deyil. Bizim ərazi bütövlüyümüzün pozulması haqqında axı bəzi qərarlar vermişdilər. Ki, məsələn, filan torpaq Ermənistana verilsin və s. Onlar yəni qüvvədə deyil. Bu çox ciddi məsələdir. Sonra burada ciddi məsələlərdən biri 12-ci maddədir. 12-ci maddədə yazılır ki, Azərbaycan dövlətinin suveren hakimiyyəti daxili məsələlərdə hüquqla tənzimlənir. Xarici məsələlərdə isə, suverenlikdən söhbət gedir ha, suverenliyin məhdudlaşdırılması söhbət. Məhdudlaşdırılması yalnız Azərbaycan xalqının referendum yolu ilə razılıq verdiyi beynəlxalq saziş və müqavilələrlə məhdudlaşdırıla bilər suverenlik. Bu nə deməkdir? Bu demək ki, məsələn, Rusiya gəlib hərbi bazasını Azərbaycanda qurur. Buna Azərbaycan hökuməti razılıq verə bilməz. Xalq razılıq verməz. Xalq referendum. Bu Azərbaycanın suverenliyini məhdudlaşdırmaqdır. Xüsusilə Dağlıq Qarabağ separatçılarına, terroristlərinə, məsələn, Heydər Əliyev dəfələrlə deyib, sonra hətta Polad Bülbüloğlu kimi belə də heç bir bu barədə danışmağa səlahiyyəti olmayan bir adam da 2012-ci ildir deyəsən, getdi Yerevana, sonra Xan kəndinə, altında bir tədbirlər oldu. Xan kəndinə mənə kəsmə xahiş edirəm. Getdi və orada gələndən sonra burada gəldi, bəyanat verdi ki, mən onlara dedim ki, Naxçıvan da müstəqil respublikadır, sizə də belə bir səlahiyyət verərik, status verərik. Onun buna çatmır amma. Heydər Əliyev də dəfələrlə deyib ki, dünyada olan ən yüksək statusu biz Dağlıq Qarabağa verərik. O heç kəsin ixtiyarı yoxdur. Bu kanunsuz haqqındakı dediyim 12-ci maddə onu nəzərdədir. Bu nə deməkdir? Bu, Azərbaycanın suveren hakimiyyətini məhdudlaşdırmaq deməkdir. Azərbaycanın suveren hakimiyyətini məhdudlaşdırmaq ancaq xalqın referendum yolu ilə razılıq verdiyi sazişlərlə mümkün ola bilər. Hər hansı dövlət başçısı, parlament, hökumət başçısı belə bir sözü dilinə gətirməməlidir. Amma həmin maddə konstitusiyada dəyişdirilib. Halbuki, bu konstitusiya aktının əhəmiyyətinin biri də oradadır ki, onun axırıncı, 32-ci maddəsində yazmışıq ki, bu gələcək konstitusiya, bu konstitusiyanın prinsipləri əsasında hazırlanmalıdır. Amma o prinsip bir pozub, o dediyim 12-ci maddənin o tələbi ki var, xalqın referendumu, onu eləyiblər Azərbaycan tərəfinin razılığı verdi. Burada xalqın razılığından gedir söhbət. Hakimiyyətin idarə olunmasında xalqın rolu məhdudlaşdırılır. Burada isə eləyiblər Azərbaycan tərəfi. Tərəf də kimdir? Prezident də tərəfdir, parlament də tərəfdir. Polad Bülbüloğlu özün tərəfi. Bu da təhrifdir. Onu da deyim ki, onu bütün Azərbaycan xalqı, Azərbaycan cəmiyyəti bilməlidir. Azərbaycanda iki yüksək qanunverici akt var. Bunun birincisi, Dövlət müstəqilinin kanunçu haqdadır. Nə üçün? Çünki həm də bu referendum yolu ilə xalq tərəfindən bəyənilib. Bir də konstitusiya. O da xalq tərəfindən referendum yolu ilə bəyənilib.
Bu iki sənəd ən yüksək statusa malikdir. Konstitusiya aktının prinsipini heç kəs boza bilməz. Bozarsa o cinayət daşıyır. Hazır müəllim, konstitusiya aktı qəbul olunandan sonra belə onun saxtalaşdırılması cəhdləri olub. Yəni, bizim eşitdiyimizə görə, təbii ki, həmin dönəmdə sizlər şahid idiniz. Onunla bağlı müəyyən mediada da bir əks-səda doğurmuşdu. Onun saxtalaşdırılması cəhdləri. Onunla bağlı da belə işimizin vaxtı az olsa da mən suallarımız qalıb, istəyərdim ki, onu da eşitək sizdən. Əvvələn, belə ciddi tarixi məsələlərin təhlilində, şərhində vaxt məsələsini kənara buyurun, qoymaq, siz davam edin. Kənara qoymaq lazımdır. İkincisi, bəli, mən sizə dedim ki, əvvəldə mənə demişdilər, burada bu məsələlər olmasın. Mövcud hakimiyyət Moskvadan asılı idi və Moskvadan çəkinirdi, Moskvadan qorxurdu. Moskvanın bunları cəzalandırılacağından çəkinirdi. Ona görə də mən inanmırsam da, amma hər halda ehtiyac üçün həmişə soruşurdum, maraqlanırdım ki, çünki bu akt qabul olunan sonra prezident tərəfindən də imzalanmalı idi. Prezident imzalayıb ya yox. Günlərin bir günü məlum oldu ki, prezident imzalayıb, səhəri çap olacaq mətbuatda. Bunu mənə o vaxtı, deməli, Ali Sovetin katibliyində şöbələrdən birinin müdür mavini işləyən Şahin Əliyevdən soruşmuşdum. O dedi mənə. Mən ondan soruşdum ki, bu hansı mətnə qol çəkib? O səndə varmı? Mən bilirdim də, əsasən onunla işləyirdi. Hakimiyyət. Dedi, var, yaxşı ki, dedi. Deməsəydi, onun da hamının vəziyyəti çox pis olacaqdı. Dedi, var. Dedim, baxın. Baxdım, gördüm ki, burada bir çox maddə və müddəaları dəyişdiriblər. Dedim ki, Şahin müəllim, bu çox ciddi hadisədir, tarixi sənədi saxtalaşdırıb dəyişiblər. Böyük cinayətdir bu. Cinayət qaldıracağım. Belə ola bilməz. Dedi, nə niyəy? Dedim, mən sizə dikt eləyəcəm. Siz də o zaman Azərtacın direktoru Azad Şərifov idi. Sən də ona. Deyək, hələ nə qədər ki, qəzet getməyib çapa, düzəlsin. Beləliklə, bir çox maddələri, müddəaları mən dikt elədim, düzətdirdi, amma hamısına vaxt çatmadı. Azad Şərifov demişdi ki, daha indi qəzet gecikir, bu hökmən getməsə sonra çap olmayacaq. Buna görə bu qədər elədiyi bəsdir. Göndərdi. Yenə orada müəyyən şeylər qaldı. Əsas məsələləri mən həll eləmişdim, amma yenə qalmışdı. Səhəri noyabrın 8-də, bu 7-də bu çap olub, 8-də Ali Sovet iclasında ben bu məsələni qaldım. Niyə o qədər fasilə var idi onun çap olması ilə bağlı? 18. Yox, mütəllib o gec imzalamışdı. Gec imzalamışdı, onu saxtalaşdırmağa zaman udmaq istəyir. Zaman uddular. Yaxşı ki, mən nəzarət elədim. İndi o məsələni qaldırdım Ali Sovetdə ki, bu sənəd, bu tarixi sənəd saxtalaşdırılıb. Böyük bir tufan qalxdı Ali Sovetdə. Adamlar dedi ki, bu böyük cinayətdir, cinayət açmaq lazımdır, bunu kim eləyib, bunları müəyyənləşdirmək və s. Komissiya yaratdı Ali Sovet yoxlamaq ki, əsl sənədlə, o qəbul olunan və bu çap olunan arasında fərqi yoxlayın. Tofiq Bağırov o vaxtda həm deputat idi, həm də Elmirə xanımın müşaviri idi, yəni Ali Sovet sədrinin müşaviri. O sədr oldu komissiyanın, mən də üzvü, başqa adamlar da bunu yoxladıq. Mən gətdim, özümün əl yazmamı qoydum meydana ki, bax, budur. Bunu mən oxumuşum. Sonra stenogrammada gətirdilər. Stenogrammada yaxşı ki, oxunub, maddə-maddə. Stenogrammada hamısı var idi. Baxıldı ki, həqiqətən mən subut elədim ki, burada bu dəyişikliklər var.
gəldi Tofiq Bağırov da rəhmətli Ali Sovetə məruz elədi ki, burada dəyişikliklər olub. Mən də çıxış elədim, dedim nə dəyişikliklər var. Ali Sovetdən tələb eləmişəm mən ki, Ali Sovet xüsusi qərar versin, əsl mətin bərpa olunsun və mətbuatda dərc edilsin. Ali Sovet də belə bir qərar qəbul elədi, bu əsl mətin bərpa olundu. Amma Mütəllibov da, bunu sonra mən bildim ki, elə orada görmüşdüm, o Şahin Əliyevin vizası ilə getmişdi Mütəllibova imzaya. Onda olan surətində, onun arxasında sənədin, onun imzası var idi, Şahin Əliyev. Mən onu gördüm orada, ondan mənə göstərəndə. O Şahin Əliyevə bu tapşırığı vermişdi, Mütəllibov. İndi onu Ali Sovetin rəhbərinin üstünə atmaq istəyir, elə döyür. O Mütəllibov tapşırmışdı, Şahin Əliyev də bunu icra eləmişdi və ona görə də düz bir aydan sonra Mütəllibov Şahin Əliyevi gətirdi prezident aparatında qanunvericilik şöbəsinin müdiri qoydu, mükafatlandırdı. İndiyə qədər də Şahin Əliyev həmin vəzifədə işləyir. Çox maraqlıdır. Yəni, müstəqilliyimizə qarşı zərbə belə Amma yeri gələndə olan. Deyim, bu, mən bu faktdır, tarixi faktdır, bu deyilməlidir. Bunu mən deməsəm də, axırı ki, tədqiqatçılar bunu açıb qoyacaq meydana, haçansa. Ama indidən demək məsələtdir. Amma ümumiyyətlə götürəndə, mənim Mütəllibova qarşı heç vaxtı qarəzim olmayıb. Və hesab edirəm ki, o hər halda Azərbaycan xalqına xəyanət yolu tutmamışdı. Sadəcə Moskvadan çəkinirdi, qorxurdu. Cəsarəti yox idi. Cəsarətsiz idi. Onların tapşırığı ilə bu işi eləmişdi. Hazır müəllim, bəzən bu konstitusiya aktının müəllifləri ilə bağlı da fərqli fikirlərin, fikir müxtəlifliyi özünü göstərir. Yəni, mediada da hərdən rast gəlirik bəzi bəyanatlarda. Hüquqçu deputat deyil, Fuad Ağayevin adı çəkilir və sizi də əsas həm müəlliflərdən biri kimi göstərirlər. Mən istəyərdim ki, qısaca da olsa bunun yazılması, əsas müəllif hər halda sizsiz. Niyə məhz müəllif kimi Fuad Ağayevin də adı çəkilir hərdən? Bunu nədən irəli gəlir? Bilirsiniz, o vaxtı bu konstitusiya aktı hazırlananda mən layihəni təqdim eləmişdim deputatlara. Bu layihə təqdim olunandan sonra Etibar Məmmədov da həvəsə gəlir ki, biz də bir öz layihəmizi hazırlayaq və tapşırır adamlarına. O cümlədən Fuad Ağayev də o vaxtı ona yaxın adam idi. Bunlar bir yerdə bir layihə hazırlayıblar və Millət qəzetinin sıfır nömrəsi. Çünki birinci nömrədə belə şey yoxdur. Bir sıfır nömrəsi deyilən bir çap eləyiblər. Xüsusi buraxılış kimi yəqin bu. Ayın 17-si. Yəni, artıq bu layihə müzakirədən, mənim hazırladığım layihə müzakirədən keçmişdi. İkinci, o səs verməsi qalmışdı 18-inə. Bax, 17-sində bunlar öz layihələrini təqdim ediblər deputatlara və bir çox orada deputatlara da etibar xahiş eləmişdi ki, durun, çıxış eləyin ki, belə bir layihə var və s. Onlar da danışdılar, elədilər. Sonra 17-si axşam ya 18-i səhər, indi o dəqiq yadımda deyil, Fuad Ağayev, Etibar Məmmədov, onu tanımırdım kimdir. Etibar Məmmədovun adından dedilər ki, belə bir adam gəlib, dedim, gəlsin. Gəldi, görüşdü, gətirdi ki, bizim də belə bir layihə var. Mən də Etibara, o vaxt həm Demblokda bir yerdə idi, həm onunla şəxsi dost münasibətimiz var idi. İstəyirdim, həm də adamları o təşkil eləmişdi, orada danışırdılar ki, bunun da layihəsi var, bundan da istifadə eləmək, olsun, gət baxaq. Qoydu bir yerdə baxdıq, o da bir maddəni mən bəyəndim, bir dənə maddə bizdə də var idi, onlar üçün də götdüm ki, qoy razı qalsınlar. Öz maddəmizin üstündən kəstim bunların kağızından, vaxt az idi, çünki mən çıxmalı idim artıq səs verməyə, günü idi 18-i. Kleyləmişəm öz hazırladığım layihəyə bunların iki maddəsini. Sonra da çıxıb, orada Ali Sovetdə təqdim elədim
bu iki layihəni də təqdim elədim ki, bunlar da keçsin. Ki, bununla da Etibar bəy müəlliflərdən biri oldu. Fuad bəy. Fuad. Amma Fuad Ağayev deputat olmadığına görə və bu məsələdə iştirak eləmədiyinə görə dünyada belə bir fakt yoxdur ki, deputat olmayan kiminsə işçisi, köməkçisi bir layihə hazırlayır, o da şey olur, qanun, ya qanunun, ya qanunvericilik səlahiyyəti yoxdur. Hə, ya da ki, qanun maddəsinin müəllifi adlanır. Belə şey ola bilməz. O etibar üçün bir layihə hazırlayıb ikisi, o onun müəllifidir. Onların öz layihəsinin müəllifidir. Qanunsuz şəxsinin müəllifi ola bilməz, çünki o deputat dördü, gəlib qanunverici təşəbbüsü ilə çıxış eləməyib və deputatlar da onun təklifinə səs verməyib, belə şey olmuyor. Bu, mən təqdim elədim, mən keçirtdim onları, o iki maddəni. Ona görə Etibar bəy müəlliflərdən biri oldu. Bir də müəlliflərdən söz düşməşən, deyim ki, Tofiq Qasımov o ilkin layihənin hazırlanmasında da iştirak eləyib. Sonra müzakirələrdə də Ali Sovetdə, Konstitusiya haqqının müzakirələrində də çox yaxşı çıxışlar eləyirdi. Mənim təqdim elədiyim layihənin o düzgün mövqeyini müdafiə eləyirdi. Çünki savadı ağıllı adamdır. Yəni, ədalətli adamdır. Müdafiə eləyib. Ona görə mən şəxsən və cəmiyyətdə hesab eləyirəm ki, Tofiq Qasımov da müəlliflərdən biridir. Amma təbii ki, mənim çəkdiyim zəhməti, o YouTube-a qoyduğum həmin o iki gün canlı yayımla gedəni YouTube-a qoymuşam. Oradan baxan hər kəs görər ki, orada bütün ağırlıq, yük, onun əsaslandırmaq, o maddələri gətirib təqdim eləmək, onların qəbul olmasına nail olan adam mənəm. Biz də özümüz. Dünyada da qayda belədir. Əsas müəllif var, bir də müəlliflər var. Onlar müəlliflərdir, mən də əsas müəllifəm. Bu aksiomadır. Kim nə cürə düşünür, düşünsün. Hətta bəziləri var ki, o vaxtı sürə bizim demblokdan olanlar deyir ki, biz müstəqillik haqqına qol çəkmişik. Belə ifadə işlədilər. Qol çəkmişəm. Düzdür, səs verib. O mənada deyirlər. Amma qol çəkmək başqa şeydir. Qol çəkmək deyəndə qol çək. Heç kəs qol çəkmir. Bir mütəllib o qol çəkib. Amma mən təqdim eləmişəm, mən hazırlamışam. Əlbəttə, mən deyə bilmərəm ki, mən ancaq öz beynimin məhsuludur bu, mənim təfəkkürümün məhsuludur bu konsept başlamışa. Çox yaxşı təkliflər veriblər. Mən baxmışam, hansı təklif məqsədə müvafiqdir, o nəzərə alınmalıdır, bu konseptində əks olunması məsləhətdir. Mən onları da nəzərə almışam, söz ola bilməz. Amma yazan, meydana qoyan, onu əsaslandıran, müzakirədə qəbul olunmasına nail olan adam mənəm. Çox gözəl. Məncə, izləyicilərimiz üçün o anlaşılmazlıq kimlər üçün var idi? Şəxsən mənim üçün anlaşılmaz deyil. Əgər Hacıqan müəllimin özünün də YouTube saytı var, yəni YouTube hesabı var və oradan da izləmək olar. Mən istəyərdim ki, Hacıqan müəllim, bu Konstitusiya aktının qəbul olmasından sonraki dönəmdə baş verənlərə də bir fikrinizi eşidə. Yəni, Konstitusiya aktının qəbul olunması ölkədə ilk dəfə olaraq daimi fəaliyyət göstərən Milli Məclisin, daimi fəaliyyət göstərən parlamentin yaranmasına səbəb oldu. Həmin parlamentin də fəaliyyəti göz önündədir. Əksər əsas dövlət atributlarımızın qəbul olundu. Bundan başqa, milli müstəqil dövlət üçün lazım olan qanunvericilik bazası müəyyən olundu. Amma o dönəmdən sonra biz görürük ki, o 51 nəfərlik Milli Məclis üzvlərinə qarşı represiyalarında biz şahidi olmuşuq. Niyə görə onlara qarşı bu qədər növbəti iqtidar amansız oldu? Niyə görə 18 oktyabrın adına qarşı da amansız oldu? 18 oktyabr dövlət müstəqilliyimizin elan olunduğu gün, tətil günü deyirlərlə, niyə onu bayram şəklində artıq qeyd etmir? Niyə onu tətil günü kimi qeyd etmir? Bu barədə sizin fikrinizi öyrənmək maraqlı olardı. Çox mühüm sualdır. Bunu araşdırmağa ehtiyac var. Mən açıq deməliyim. 93-cü ildən xarici düşmənlərimizin köməyi ilə hakimiyyətə gəlmiş indiki rejim, indiki hakimiyyət
Moskvadan asılı bir hakimiyyətdir. Rusiyadan asılıdır. Rusiyada, şəxsən Putin də SSR-nin dağılmasını böyük faciə cinayət adlandırır. Putin dəfələrlə deyib ki, SSR-nin dağılmasında iştirak edənlərin hamısı cinayətkardır və cəzalanmalıdır. Bəli, ona görə də müstəqilliyin əldə edilməsində iştirak edən, fəallıq göstərən adamların hamısını cəzalandırıblar. Təkcə şəxsləri yox, müstəqilliyin özünü cəzalandırıblar. Dövlət müstəqilliyi günü, dövlət bayramının özünü cəzalandırıblar. Yəni, 2006-cı ildə o separatçı Hadi Rəcəbli bir örgətdilər, çıxdı tribunaya Milli Məclisin, dedi ki, elə bütün dünyada güya belədir, dövlət müstəqilliyi günü, konstitusiya günü, milli dirçəliş günü, bunlar olsun iş günü. Yəni bunu, necə deyərlər, ötbastır eləmək üçün, Novruz bayramının qeyri-iş günlərini biraz artıraq. Müstəqillik günü, dövlət bayramı statusu olan bir bayramı iş günü elədilər. Mən ona görə dəfələrlə yazmışam, prezidentə də yazmışam ki, bu Milli Məclis antimilli məclisdir. Bu antimilli qərarı ləğv eləyin. Ola bilməz ki, dövlət bayramı statusu olan bir bayram iş günü olsun. Bundan peşe, böyük bayram yoxdur ki. Peşə bayramı bütün dünyada, o cümlədən post-sovet ölkələrində əsas dövlət bayramı müstəqillik günü bayramıdır. Əsas bayram budur. Bizdə isə bu bayramı eləyiblər iş günü, heç keçirmirlər də. Bir də prezident yığır özünün o qohum əqrabasını, vəzifəyə qoyduğu adamları bir yeyib içirlər, danışırlar ki, ya müstəqillik də, ya elə göydən düşmə oldu, SSR dağıldı, Azərbaycan da müstəqil oldu. Bu biabırçılıdır. Azərbaycan xalqının müstəqillik uğrunda apardığı mübarizədə verdiyi şəhidlərə həqarətdir. Xalqın özünə həqarətdir. Müstəqil dövlətimizə həqarətdir. Necə yəni? Yəni, Azərbaycan xalqı heç mübarizə aparmadı müstəqilliyə nail olmaq üçün. Aparı baxı. 20 yanvarda şəhidlər nə üçün həyatlarını qurban verdilər? Ona görə ki, onlar da Azərbaycanı müstəqil görmək istəyirdilər. Və biz o riskləri elədi Ali Məclisdə, Ali Sovetdə və ya Xalq Hərəkatında o çıxışlar, o mübarizə, bunlar bəyəm təsadüf idi. Bizi istəri dağılmasaydı, gülələyəcəkdilər. Bunların hamısını bunlar inkar eləmək istəyirlər. Bu bir. İkincisi, və fərdlərə qarşı da müstəqillik gününü deyirəm də dövlət bayramı ola-ola eləyiblər iş günü və keçirmirlər. Fərdlərə qarşı isə həqiqətən təqib və repressiyalar şiddətli dərəcədə olub, şiddətli dərəcədə. Məsələn, burada mən qeyd eləmişəm ki, yadımdan çıxar birdən. Bir çox dövlət müstəqil əldə edilməsində müstəsna xidməti olan adamlar həbs olunub, bəziləri isə qətlə getirilib. Güya faciəvi hadisə oldu. Məsələn, ilk dəfə, ilk qurban Dilara Əliyeva ilə Aydın Məmmədov oldu. 91-ci il aprel. Hə. Güya ki, burada şey oldu, qəza oldu, nə oldu? Qətlə getirdilər. Sonra Şahmərdan Cəfərov, Naxçıvanda. O da avtomobil. Eldar Bağırov, o Allahverdi Bağırovun kiçik qardaşı. Bakıda öldürdülər onu. Bunu da, bunları da qətlə getiriblər. Qalanlarını isə qətlə getirməsələr də məxməri terror vasitəsilə məhv elədilər. Yəni, bu həmin istiqlalçı deputatların çoxu sonra yaranan bizim təsis elədiyimiz daimi ilk dəfə Azərbaycanda təsis olunan, daimi fəaliyyət göstərən parlament, Milli Məclisinin də
üzvləri olublar, deputatları olublar. Milli Məclisin deputatı üçün pensiya müəyyən olunub. Deməli, bu təyin olunanlara 95-ci ildən sonra təyin olunanlara pensiyanı verirlər. Amma xalqın seçdiyi deputatlara, Milli Məclisi təsis edən, müstəqilliyin bərqərar olmasında əsas rol oynayan, müstəqilliyi gerçəkləşdirən, müstəqil Azərbaycanın qanunvericilik bazası yaradan, onun bütün dövlət atributlarını qəbul edən Milli Məclisdə o vaxtı biz həftədə 3 dəfə plenar iclası keçirirdik. Gecə-gündüz, yay-qış bilmədən işləmişik. İşləyən adamların pensiyasını da vermədilər, qəsdən. Necə vermədilər? Milli Məclisin indi aparatı adlanır, aparatın rəhbəri Safo Mirzoyu, Abdullah Öcalan, PKK-nın rəhbəri Abdullah Öcalanın, onun özünün, Abdullah Öcalanın özünün dediyinə görə dostu olan, Rusiya kəşfiyyatı ilə bağlı olan Səfa Mirzəyev səlahiyyətini aşaraq vəzifə cinayəti törədərək götürüb məktub yazıb Sosial Müdafiə Fonduna ki, ilk Milli Məclisin üzvlərinə şamil oluna bilməz bu deputat pensiyası. Müstəqilliyimizə imza atmış şəxslərdir. Yox, yox, onun nə səlahiyyəti var? Qanuna ancaq Konstitusiya Məhkəməsi şərh verə bilər. Bu, sən kimsən götürüb məktub yazırsan? Və gör, Azərbaycan doğrudan da dünyada analoq olmayan bir ölkədir ki, bir nəfər kiçik bir məmur götürür məktub yazır, dövlət orqanı da sosial məsələlərə baxan, dövlət orqanı da onun məktubu əsasında insanlara qarşı onun haqqını, onun mülkiyyətini, pensiya, pul mülkiyyətdir. Onun mülkiyyətini əlindən alır. Bunu eləyiblər. Nə üçün eləyiblər? İndi onu da deyim. İntiqam alırlar. Müstəqillik uğrunda mübarizə aparanlardan. Bu, Moskvanın göstərişidir. Həm də bu hakimiyyət də Moskvanın göstərişi oturub-durub. Bunlar eləyiblər. Səfa Mirzəyevə tapşırırlar ki, bunu icrası sənə tapşırır, məktub yaz. Budur. Biabırçılıq. Dünyada bundan rüsvayçı hadisə yoxdur. İndi burada yenə deyirəm, məqsəd nədir? Həmin deputatları işsiz qoyublar, o ilk Milli Məclisin üzvlərinin. Böyük əksəriyyəti işsiz, bəziləri həbs olunub, bəziləri dediyim kimi qəsd olunub. Qalanlarına isə iş verməyiblər, pensiya verməyiblər və mənəvi sarsıntılara, maddi çətinliklərə məruz qoyub bunların həyatdan tez getməsinə nail olublar. Yəni, başqa cürə məxməri terror vasitəsilə bu insanları şəhid ediblər. Bax, burada mən adlarını deyim. Məsələn, İsmail Işıqlı kimi bir nəhəng, ziyalı, görkəmli xalq şairimiz, Bayram Bayramov kimi adamlar xəstələndilər. Bunların maddi imkanı olmadılar ki, bunu yüksək səviyyədə, xaricdə geçsinlər, müalicə alsınlar. Kömək eləmədi heç kəs olaraq. Həyatdan vaxtsız getdilər. Sonra, onlardan sonra Tofiq Bağırov, yenə elə, ədalət rəhimli, həm yaxşı alim idi, həm də müstəqillik üçün, Demblokun da üzvü idi. Onu da xəstə oldu, müalicə elətdirilmədi. Azərbaycanda onun müalicəsi yox idi. Dedilər, Avstriyadadır. Gedə bilmədi müalicəyə, vaxtsız şəhid oldu. Mürşid Məmmədov elə. Tab axırıncı Məryəm Həsənova bir il bundan qabaq. O da çətin durumda idi. Bunları məxməri terror elədilər. Mən deyim ki, bu adını saydığım adamlar, bəlkə kiminsə adı yadımdan çıxıbsa üzrxahlıq eləyirəm. Bunlar əslində şəhiddilər. İstiqlal şəhididilər. Millət bunu bilməlidir. Bunları bu mövcud hakimiyyət qəsdən məhv elədi. Vaxtsız həyatdan getməsinə nail oldular. Budur. Çox təəssüf edici məqamdır. Yəni, Azərbaycanın istiqlalına imza atmış insanlara qarşı bu münasibət. Hər halda hakimiyyət də öz mahiyyətini göstərdi. Professor, çox təşəkkür edirəm sizə bugünkü verilişimizə görə. Mən istəyərdim sonda
belə bir sualla sizə müraciət edeyim. Bəzən ölkəmizin dövlət müstəqilliyi haqqında müəyyən hədələrin olduğu, konstitusion əsaslarına qarşı müəyyən təhlükələrin olduğu haqqında fikirlər səsləndirilir. Bu barədə nə deyə bilərsiniz? Ümumiyyətlə, Azərbaycanın gələcəyini, mövcud problemlərin həllini siz nədə görürsünüz? İndi mən bir fikri deyim ki, onu bayağı da deyə bilərdim, amma indi yekunda deyim. Bu konstitusiya haqqının əhəmiyyəti həm də onda oldu ki, o qəbul olunandan sonra, 18 oktyabrdan sonra, dünya ilk dəfə olaraq müstəqil Azərbaycan dövlətini tanıdı. Bəli. BMT-nin biz bərabər hüquqlu... De jure, bərabər hüquqlu üzvü olduq. Bayrağımız bütün dünyada indi dalğalanır. Hətta müəyyən, məsələm üçün, məhsələrdə də, xaricdə də. Görürsən ki, bizim bayrağımız da, 10 dənə bayrağın içində bizim də bayrağımız var. Bu, böyük bir nailiyyətdir bizim xalqımızın. Bu oldu. Amma müstəqilliyin əleyhdarı olmuş o vaxtı adamlar. Onun əleyhinə səs vermiş və yaxud qaçıb gizlənmiş adamlar bu günləri də hakimiyyətdədir və bunlar müstəqilliyi dediyimiz kimi gözdən salmaqla məşğuldular, unutturmaqla məşğuldular, Rusiyaya nostalji hisslər yaratmaqla məşğuldular. Azərbaycanlıları məcbur edirlər ki, burada zavod, fabrikləri də bağladılar, hələ Sovet dövründə olanları da. Yenisini də yaratmırlar, xalqı, cavanları məcbur olurlar ki, gedib Rusiyanın, Sibirin çöllərində işləsinlər, özlərinin ailələrini dolandırsınlar. Budur siyasət. Əlbəttə, bu nə üçün baş verir? O da deyim ki, bəli, siz belə bir ifadə işlədiniz. Azərbaycanda indi hal-hazırda faktiki olaraq, çünki biz o vaxtı yazmışıq, Azərbaycan dünyəvi, demokratik, unitar, hüquqi dövlətdir. Hüquq yoxdur. Yoxdur, demokratiya da yoxdur. Dövlətin ümumiyyətlə idarə etmə sistemi bu saat tamam pozulub. Dəhşətli dərəcədə pozulub. Qarabağda unitarlıq da pozulub. Bəli? Qarabağ problemi ilə unitarlıq da pozulub. Bütün konstitusion əsaslar pozulub. O da pozulub. Hələ gedib görmürsən, deyirəm, Polad Bilboğlu deyir ki, sizə də falan status verərik və s. Dövlətin konstitusion əsasları nədir? Burada əsas məsələdir ki, hakimiyyətin mənbəyi xalqdır. Heç kəs, hər hansı bir qrup hakimiyyəti mənimsəyə bilməz. Hakimiyyətin mənimsənilməsi xalqa qarşı ağır cinayətdir. Bu konstitusiyada əksini tapıb. Amma hakimiyyəti bizdə seçkilər hamısı yalan, saxta. Hakimiyyət mənimsənilib, deməli, konstitusion əsaslar pozulub. Və yaxud deyirik ki, konstitusiyada var ki, hakimiyyət bölgüsü, o bizim hazırladığımız konstitusiya haqqında da ilk dəfə hakimiyyət bölgüsü nəzərdə tutulub orada. Orada da, ilk dəfə oradadır. Sovet dövründə olmuyor belə şey. Bu hakimiyyət bölgüsü bütün dünyada çox prinsipal bir məsələdir. Bu olmasa o deməli dövlət, normal dövlət, demokratik dövlət deyil. Bizdə hakimiyyətin bölgüsü prinsipi də pozulub. İcra hakimiyyətinin başçısı, prezident, həm qanunvericilik hakimiyyəti, həm də məhkəmə hakimiyyəti üzərində dominantlıq eləyir, yəni hökmranlıq eləyir. Onları da bu təyin eləyir, onları da bu çıxardır, bu qoyur və s. Biabırçılıqdır. Gerçəkdən. Çox belə misallar demək olar. Ona görə Azərbaycan indi çox ağır vəziyyətdədir. Xalq narazıdır. Xalq etiraz eləyir. Azərbaycanın ancaq müstəqilliyini möhkəmləndirməklə, konstitusion əsaslarını qoruyub saxlamaqla, onu inkişaf etdirməklə, Azərbaycanda mövcud qeyri-legitim hakimiyyətin getməsi, xalqın iradəsi ilə, səs verməsi ilə, azad, ədalətli seçkilər yolu ilə, legitim, qanuni
hakimiyyət formalaşdırılması ilə Azərbaycanın sərvətlərini xalqa, xalqın rifahına, tərəqqisinə sərf etməklə Azərbaycan ən qabaqcıl bir Avropa ölkələrindən birinə çevrilə bilər. Və mən hər kəsə, bütün xalqımıza bu yöndə, bu istiqamətdə irəliləmək, əzimkarlıq göstərmək, mübarizə aparmağa səsləyirəm və inşallah hesab edirəm ki, tezliklə mənim dediyim bu yeniliklər baş verəcək. Çox sağ olun, professor. Biz də sizi 18 oktyabr Azərbaycan Respublikasının Dövlət Müstəqilliyi haqqında Konstitusiya haqqının qəbul olunduğu əslində müstəqillik günümüz münasibətlə təbrik edirik. Əziz izləyicilər, sizi təbrik edirik və nəzərinizə çatdırırıq ki, bugünkü verilişimizdə Vahid Azərbaycan Milli Birlik Partiyasının sədri, professor tarix elmləri doktoru Hacıbaba Əzimovla 18 oktyabr haqqında danışdıq. Vətənimizin gələcəyi haqqında hörmətli professorun xeyir duasını eşitdik. Sağ olun, sağlıqla qalın bir mən daha. Bir kəlmə deyim, mən də xalqımızı qabaqda gələn Dövlət Müstəqilliyi günü münasibəti ilə təbrik edirəm və istərdim, arzu edərdim ki, xalq müstəqilliyə olan məhəbbətini, sevgisini azaltmasın, əksinə möhkəmləndirsin. İnşallah müstəqil Azərbaycan dövlətinin şəraitində, onun möhkəmlənməsi, qorunması şəraitində xalqımızı daha firavan günə çıxmasına nail olar. Çox sağ olun, salamat olun. Əziz izləyicilər, sağ olun, sağlıqla qalın.